o vaxt MRT müayinəsi, kompüter tomoqrafiya müayinəsi yox idi. Təkcə ultrasəs müayinəsindən başqa heç bir müayinə yox idi. Amma get-gedə elm inkişaf etdikcə hər bir sahədə yeni yeniliklər əmələ gəldiyi kimi tibb sahəsində də yeni yeniliklər əmələ gəlir. Yeni aparaturalar, müayinə aparaturaları, müalicə aparatları dünyaya gəlir ki, dünya ölkələri istehsal edirlər ki, bunlar da hər bir ölkə bunları səhiyyə sərgisindən əldə edir və gətirib öz ölkəsində istifadə olunur. Belə aparatlardan biri də robot test aparatı, yəni check-up müayinə aparatıdır. Check-up müayinə aparatının üstünlükləri nədən ibarətdir? Check-up müayinə dedikdə, yəni özünüz diqqətlə nəzərdə saxlayın, check-up müayinə, yəni bütün orqanizm haqqında tam bir məlumat deməkdir. Əgər sizin hər hansı bir sistemlə bağlı xəstəliyiniz varsa, başqa bir sistemlərinizə də digər xəstəliklər gedirsə, o vaxtda hər hansı məlumat əldə etmək istəyirsinizsə, buyurub gəlib check-up müayinə aparatının müayinəsindən keçə bilərsiniz. Əslində check-up müayinə çox əhəmiyyətli bir müayinə üsuludur. Hər bir insan heç olmasa ildə bir dəfə check-up müayinədən keçməyə məqsədə uyğundur. Nəyə görə? Məsələn, orqanizmdə hansı bir hissəsinə hansı dəyişikliklər gedir, diqqət etmək lazımdır. Beyin yarımkürələri, daxili orqanlar, böyrək sidik hissəsi vəziyyət necədir? Belə insanlarda şəkərlə bağlı, revmatizmlə bağlı, allergik xəstəliklərlə bağlı problemlər var, yoxdur. Gələcəkdə hansı problemlər bu insanları gözləyir? O haqda çox maraqlı məlumat əldə etmək əlbəttə orqanizm üçün əhəmiyyətlidir. Ona görə dəvət edərdim hər bir insanı gəlib bu check-up müayinə aparatından keçsin. Check-up müayinə aparatının üstünlüyünü deyirəm. Məsələn, siz orqanizmdə gedən dəyişikliklər haqqında məlumatınız yoxdur. Məsələn, elə bil həm başınızda problem yarana bilir, məsələn, daxili orqanlarınızda bağlı problem var. Ancaq bunların nə ilə əlaqədar olduğunu və bunların bir-biri ilə necə əlaqəli olduğu haqqında da məlumatınız yoxdur. Əgər check-up müayinəmizə müraciət edərsəz, check-up müayinənin nəticələri əsasında orqanizmimizdə gedən dəyişikliklər haqqında tam maraqlı məlumat əldə edə bilərsiniz.